Salam, mən siz izləyicilər. Bu gün mən krab salatı hazırlayacam. Bunun üçün bizə nə lazımdır? Bu krab palqaları da satılır, satışda var. Buna bir bir paçkam, 2 ədəd yumurta, bir balaca dəstə yaxıl soğan, 1 ədəd xiyar, yarım stakan düyü, mən burada artıq bişirmişəm, hazırdır. Düyü bişmiş qarğıdalı konservə olunmuş və məndə burada mayonezlə xamadır. Bir Bir-birinə qatmışam, duz da vurmuşam, artıq hazırdır. İndi isə başlayaq saxtımızı hazırlığına. İlk öncə biz nə edirik? Yumurtalarımızı orta ölçüdə, kub formasında doğrayırıq. Yumurtamızı doğradıktan sonra tavama alacağız. Daha sonra خیarlarımızı doğrayırız. Yine kup formasında. sonra da yaşlı soğanlarımızı doğrayalım. Daha sonra ise krabamızı, krab parklarımızı onu da eləcə kupağında doğrayalım. Daha sonra biz bura qarğıdalı konservləşdirmiş onu əlavə edirik. Və düyümüzü əlavə edirik. Ağız dadımıza göre tuz ve istiot ilave edilir. Mənim də burada ə, bayaq dediyim kimi mayonezlə xaman qarışımıdır. Onu əlavə edib salatımızı qarışdırırıq. Bizim krab salatımız artıq hazırdır. Buyurun, nuş olsun.